Ay bərəkallah, gör necə canlarıq. Açığı hamınıza paxıllığım tutur. Hamınıza paxıllığım tutur. Niyə? Çünki siz oturmuşsunuz, mənə baxırsınız, mən özümə baxa bilmirəm. Siz baxırsınız ki, necə gözəl oğlandır, necə gözəl mövzulara toxunur, necə gözəl danışır. Hamınıza paxıllıq edirəm. Yox, zarafat edirəm, zarafat edirəm. Mən bugün sizə günümüzün problemlərindən danışacağım. Kim deyər, günümüzün problemi nədir? Sevgi? Semiçka? Günümüzün problemini kim deyər? Niyə ailə qurmuram? Mən. Bu günümüzün problemi. Bu mənim problemimdir, bir də mamamın problemi. Nəyin? Maaşın az olmağı. Sonra? Azərbaycan futbolu, çörəyin qiymətin... Oy, dağım, bir şikayətçi adamlar yığışır bura. Günümüzün ən böyük problemlərindən biri xəstəlikdir. Düzdürmü? Hamı haradasa xəstədir. Hamı haradasa xəstələnir, oradan dərman iç, bu dərman iç, o dərman iç, başın ağradı, o dərman iç, nə bilim, gözün axdı, o dərman iç, asqırırsan, o dərman iç, öskürürsən, bu dərman iç, ümumiyyətlə bu dərmanları iç. Və hamı haradasa dərman içir, hamıya haradasa da məcbur edirlər ki, filan dərmanları içmək lazımdır. Mən arada elə gəlir ki, mən elə gəlir ki, biz belə gəzən dərmanlarıq belə. Bütün içalatımız dərmandır və biz belə dərman kimi gəzirik, amma mənim yadıma gəlir ki, biz uşaqlıqda necə xəstələnmişdik, hə? Biz xəstələnəndə necə sağalırdıq? Bizi uzadırdılar bir yerə, 3-4 dənə giyindirirdilər, bir 5 dənə də yorğan üstümüzə salırdılar, belə xüsusi bir dənə belə hava üçün yer qalırdı. Yenə sağ olsunlar, onu da qoyurdular. Belə hava alırdın, hava alırdın, belə tərriyə bütün soyuqluğun çıxıb gedirdi. Sonra belə bir qazan olur deyə yadınıza gəlir, o qazanı belə başımı salırdılar qazana, kartoşka qaynadırdılar. Kimin yadındadır? Kartoşkanı qaynadırdılar, başımı salırdılar, sonra üstündə də acıyal. Belə nəfəs al. Bacarmıram, bacaracaqsan. Sonra çıxardırlar. Axşam da o kartoşkanı özbə yedizdirirdilər. Amma biz indi, sonra mənim yadıma gəlir. Mən xəstələnəndə bir dərman var idi. Anam onu birisi saçan verirdi. Ən axırıncı anda, o ki, mən 2 gündə dura bilmirəm belə. Nəfəsim zadım kəsilir, ölürəm ayaq üstə, mama ölürəm zad. Əzrail gəlib mənim əlimdən tutub aparmaq istəyəndə, sağ olsun mama, o dərmanı çıxardırdı, verirdi və mən düz ölürdüm. Biz ümumiyyətlə çox zəif yaradılışıq. Biz insanlar çox zəif yaradılışıq. Biz doğulanda mütləq bizi kimsə belə şap vurmalıdır ki, bizim nəfəsimiz açılsın və biz həyata qayıdaq. Amma bir zürafə, zürafənin balası 4 metrdən düşür aşağı, dəyir yerə, qalxır belə, görür ki, şir gəlir, qaçır. Amma biz bunu şapalaq vurub ayıldırıq, bu hələ bəs deyil, ha. Şapalaq vurandan sonra bir 20 il də buna nəzarət eləmək lazımdır. 20 il nəzarət eləməsən, gedəcək telefon alacaq, TikToka girəcək, canlı yayım açacaq, deyəcək ki, şalan dostlar, mən gəldim. Biz çox zəif yaradılmışıq. Biz təbiətdə ən zəifi bizik. Yəni, hansısa bir şirri görmüşsünüz, şir evdə oturub deyir ki, bugün nəsə başım ağrıyır. Yox, bugün ova getməyəcəm, uşaqlar qalsınlar, eyb yoxdur. Və yaxud hansısa bir pələng deyir ki, revmatizmam var. Nəsə yağış yağacaq, elə bil. Siz heç prostatdan əziyyət çəkən pinqvin görmüşsünüz? Görmüşsünüz? Bütün gün soyuqdadılar da, düzdür? Və yaxud qartal. Qartal deyir ki, mənim yüksəklik qorxum var. Yox, mən istəmirəm. Və yaxud sincab, yerin altında mənim fobiyam var. Yox, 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 mən gedə bilərəm. Biz ən zəif yaradılışıq bu kainatda. Mən özümü bu təbiətdən biri hesab edirəm. Mən hesab edirəm ki, mən bu kainatın bir parçasıyam. Yəni, bir ağac, bir mən, mənim üçün fərqi yoxdur. Bir yaradılış, bir mən, mənim üçün heç bir fərqi yoxdur. Amma insanlar belə deyil. İnsanlar necədirlər? Filan heyvanın başından yaxşı dərman düzətmiyorlar. Şop! Başını kəsdilər. Filan heyvanın dərisi yaxşıdır. Dərisini soydular. Ondan aldılar, bundan aldılar, ondan götürdülər. Ondan dərman, bundan dərman yaxşı. Mən başa düşürəm. Mən başa düşürəm ki, biz yaşamaq üçün nələrsə qurban verməliyik. Bəs biz milçəyi niyə öldürürük? Hə?
Sadece vızıldayır diye. Yani bunun hoşuna gelmir vızıltısı böyle. Zzzzup. O ne olup? Açsan pencereni çıkıp gidecek de. Yani sen ne mecburdu bunu öldüresen? Öyle aileler var, hususi milçeyi öldüren adam var. Koy Vagif gelsin, seni indi öldürecek. Yani bu Vagif hususi istiradlı adamdı. Bu Vagif milçey mütexessisidi. Vagif belədir. Ya zarafat edeyim ya, o kadar adam yok. Bir de alergiya. Bizim her şeye alergiyamız var. Ben tesevvür edeyim, bir nefer gel beni. Ne? İt? İt, it. Oy pişik, oy pişik. Yani siz hiç görmüşsünüz ki bir it desin ki adam. Adam kırağa çekil. Yoktu. Hamısını biz zayıf yaratılışlarıq. Daş kalpli insanları neynerdin ilahiyen, hə? Sabirden gelmişken. İkinci büyük problemimiz nedir? Kim diğer? İkinci büyük problemimiz. Ne? TikTok? Yaxşı da, haradasa yaxınsız. İkinci büyük problem, hə? TikTok, telefondur büyük problem. Mən artık sosial şəbəkələr, ümumiyyətlə telefon, mən artık bir 5-ci ya 4-cü, 5-ci dəfədir ki stand-up'da çıxış edirəm. Və, ay bərəkallah. Və görürəm ki, hər dəfə mən çıxış edəndə kimsə telefondan orada oynayır. Yəni, mən onda başa düşərəm ki, o vaxt ki, həmin adam deyir ki, indi Səfa Mehdi çıxış eləyir. Mən sənə birazdan yazaram. Amma yox, bu öz işindədir, başqa yerdədir. Mesajımı ötürüm, gör nə demək istəyirəm. Bəlkə mən doğrudan da elə bir mesaj atıram ki, bu dünyanı xilas eləyəcək. Yaxşı, eləyər inşallah. Hamının yəqin telefonunda ingilis dilini öyrənmək üçün xüsusi proqram var. Hamının deyəndə bir çoxumuzun. Amma hansımız o proqramla ingilisli öyrənmişik? Heç birimiz. Məndə də var, amma mən ingilisini kursda öyrənmişəm. Amma mən hər dəfə girirəm telefona ki, mən indi ingilis dilimi biraz da təkminləşdirəcəm. Telefona girirəm, bir də görürəm, TikTokda hansısa fəlsəfi bir videoya baxıram. Düz nə deyilir? Dəqiqə saata saniyəcə. Sən saatın işləmir, burad. Belə-belə bir də görürsən ki, sən artıq başqa yerdə sən ingilis dili nə deyəsən, Azərbaycan dilini də unudursan bu ərəfələrdə. Və arada fikirləşirəm ki, yaxşı ki, telefonlar keçmişdə olmayıb. Təsəvvür eləyin, Richard döyüşçüdür. Richard atın belində, bir əlində xəncəl, bir əlində telefon. Və TikTokda canlı yayım açıb. Əziz dostlar, hamını salamlayıram. Birazdan bizim döyüşümüz başlayacaq. Hamı tıklasın, tıklasın, hamı tıklasın. Hamı tıklasın. Aa, nə qədər çox hədiyə göndərsəz, o qədər çox baş kəsəcəm. Başladıq. Ay, hər şey olar. Nə qədər çox hədiyə, o qədər çox baş. Və döyüşün qızğını geridi. Rüşüt döyüşür, döyüşür. O, mənə tac gəldi, tac gəldi, tac gəldi, nə olub, tacdır da. Bütün günü ona buna xayiş eləm tac göndər, xayiş eləm mənə göndər. Və Richard təsəvvürlə onun içində birdən belə, mənə tac gəldi deyir, ox gəlir, batır belə. Və növbəti qadr Richard belə deyir, hal-hazırda mənim başımı kəsirlər. Tıklayın, tıklayın. Yaxşı ki, keçmişdə telefon olmayıb. Və yaxud keçmişdə bizim əşyalara olan dəyərimiz. Təsəvvür edin, biz indi əşyalara necə çox dəyər veririk, necə çox önəmsəyirik. Təsəvvür edin, Richard-dır, döyüşür. Richard indi döyüşdədir. Deyir ki, o, sənin qılıncın hansındandır? O, birisi deyir ki, 13 Pro Max. Deyir ki, hardan almışsan? Deyir ki, sənə nə var? Onlar qardaşıva birini təşkil eləyəsən. Deyir ki, gəl döyüşək, əgər sağ qalsaq, birini sənə alacam. Və bunu Richard-la, bunlar döyüşü bitirirlər, keçirlər. Richard'a 13 Pro Max qılınc alırlar. Richard gəlir evə, öz qılıncını xüsusi bəsləyir. O ilk günlərdə belə olur axı. Belə xüsusi bəsləyir, cızıq-cızıq dəyməsin. Sonra öz 8 plusunu verir anasına. Bu belə olur. Bir də yaxşı ki, niyə keçmişdə telefon olmayıb? Təsəvvür edin ki, Nizami Gəncəvi xəmsəni Zametkaya yazardı. Yəni, mümkündür mü belə bir şey? Mümkün deyil. Adam oturub aylarla, illərlə, günlərlə xəmsəni yazıb, xəmsəni. Bizsə burdan bura bir dənə salam verə bilmirik. Salamın yerinə sılımı yazırıq. Necəsənin yerinə nıcısın yazırıq. Biz təşəkkür eləməyi unutmuşuq. Biz təşəkkürün yerinə tışıqı yazırıq. Nə olub? Hə?
Niye? Yaxşı ki, yaxşı ki o vaxt telefon olmayıb, yaxşı ki o vaxt Nizami olub, yaxşı ki o vaxt Füzuli olub, Nəsimi olub, yaxşı ki Mirzə Əkbər Sabir olub və çox sağ olun. Yaxşı ki və yaxşı ki indi Səfa Mehdi var. Açığı sizə paxıllıq edirəm. Oturmuşuz, gül kimi belə monoloqa qulaq asdınız. Mən qulaq asanmadım. Paxıllıq edirəm. Hə, bir də unutmayın. Mən dəliyəm. Sağ olun.